Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Space TV'nin Gəl Danış İctimai Sosial Verilişinin canlı efrində ekspertler arasında qalmaqal yaşanıb. Milli Az bizi mediaya istinadən bildirir ki, sözgedən proqramda ekspert qismində iştirak edən xanım jurnalistin danışarkən əl-qol hərəkətləri etməsi onun yanında əyləşən həkimin qəzəbinə səbəb olub. Mən görmüşəm ki, jurnalist savadlı danışar. Şüvənlik salmışsınız, siz yalnız qışqırırsınız, deyə həkim etiraz edib. Bundan sonra o, ayağa qalxaraq əlindəki mikrofonu qadın jurnalistin üzərinə atıb və əyləşdiyi kürsünün yan tərəfə çəkib. Bu anda isə jurnalist həkimin etdiyi hərəkəti təkrarlayaraq mikrofonu qarşı tərəfin üzərinə atıb. Verilişin növbəti dəqiqələrində ikili ayaq üstə bir-birinin üzərinə gedərək dalaşıblar. Onların bu davası əlbəyaxa olmasın deyə proqramın aparıcısı Amil Xəlil müdaxilə etmək məcburiyyətində qalıb. Tərəflərin mikrofonu söndürülüb. Efirdə baş verən həmin gərgin dolu anlar təqdim edirik.